Salam dostlar, bugünkü mövzumuzun başlığı yine am is are, yani meşhur to be fail hakkındadır. Geçen video çarxımızda sadece lövhə üzerinde bir cümlə nümunəsi üzerinde çalışdı. Elə isə gəlin, swap'da əsasən yeniden cümlələrimizi qurmağa çalışaq. Əgər swap'un nə olduğunu bilmirsinizsə, bir əvvəlki video çarxımıza baxmaqda fayda var. Bugünkü cümlələrimizə əlavə olaraq with, about, or kimi söz önlərini və obyekt əvəzliklərini əlavə edəcəyik. Elə isə başlayaq. Fransa bizim üçün gözəl bir ölkədir. Swap'da əsasən, əvvəlcə subjekti, daha sonra isə verb olan hissəni tapmalıyıq. Elə isə sualımızı verməyə başlayaq. Nə gözəl bir ölkədir? Deyə soruşsaq, cavabımız Fransa olacaqdır. France. Cümləmizin sonundakı dırdır olan hissə isə İngiliz dilində ikinci gəlməlidir. Yəni, France is... Gəlin, baxaq görək, cümləmizdə swap'un o olan hissəsi, yəni obyekt varmı? Bəli, var. Gözəl bir ölkə. İngiliz dilində, Azərbaycan dilində olduğu kimi, əvvəlcə sifət, yəni gözəl sözü, daha sonra isim gəlməlidir, yəni ölkə. France is a beautiful country. Elə isə sonda, bizim üçün sözünü əlavə edək və cümləmizi tamamlayaq. France is a beautiful country for us. Gəlin, başqa nümunələrə baxaq. Dünyamız onlarla çox gözəldir. Cümlənin sonundakı nə gözəldir deyə sual verərək subjekti tapın. Daha sonra cümlənizi tamamlayın. Our world is so beautiful with them. Digər bir nümunəyə baxaq. Bu kitab bizim haqqımızdadır. Cümləyə nə bizim haqqındadır deyə sual verin və subjekti tapın. This book is about us. Axı, müəllim, mən də bu tərz cümlələr qurmaq istəyirəm. Ancaq ağlıma heç bir cümlə gəlmir deyirsinizsə, hər səviyyəyə, mövzuya və qrammatik qaydaya uyğun hazırladığım cümlələri aşağıdakı WhatsApp nömrəsinə yazaraq cümlələri məndən tələb edə bilərsiniz. Elə isə ekranda gördüyünüz bu cümlələri bir də siz qurmağa çalışın. Uğurlar!